Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Xoş gördük hər birinizi. Ümid edirəm ki, yaxşısınız. Bugün bizim çox maraqlı həmsöhbətimiz və çox maraqlı bir müzakirəmiz var. Əvvəlcə qonağımızı salamlayaq. Mənim qonağım Amerikada yaşayan həmyerlimiz, politoloq Ramiz Yunusdur. Ramiz bəy, xoş gördük. Hər vaxtınız xeyir olsun. Axşamınız xeyir, Natiq bəy. Mən izləyicilərimizə bir müqəddimə edeyim. Əziz izləyicilər, bugün Ramiz bəylə biz gündəmi müzakirə etməyəcəyik. Yəqin ki, çoxlarınız şahid olub ki, Ramiz bəylə bizim efirdə, başqa efirlərdə adətən cari məsələlər müzakirə olunur. Amma mən bugün çox əhəmiyyətli hesab etdiyim bir mövzu barəsində danışacağım Ramiz bəylə və çox xahiş edirəm ki, bu yayımı maksimum paylaşın. Özünüz də müzakirələrdə, söhbətlərdə görəcəksiniz ki, nə qədər vacib məsələlərdən bugün biz bəhs edəcəyik. Azərbaycanda Bakılı oğlanlar Kevin deyən bir fenomen var. Bu insanları biz tanıyırıq və çox təəssüflə qeyd etməliyik ki, son illərdə bu komanda, bu insanlar daha çox müxalifətə qarşı çıxışları ilə özə siyasi məzmunlu, yəni səhnədən kənar çıxışları ilə diqqətə gəlirlər. Vaxtaşı, ən sonuncu elə Mehman Hüseynov məsələsində biz onların nümayəndəsinin müxalifətin ünvanına həqarətli fikirlərini eşitdik. Zaman-zaman bu məsələlər təkrar olunur və onlar həmişə açıqlamalarında biz hiss edirik ki, hazırki hakimiyyəti, bundan əvvəlki Heydər Əliyevi xüsusi epitetlərlə tərif edirlər, onların səhnə uğurlarının arxasında Heydər Əliyevin olduğunu deyirlər, amma həqiqət deyilən bir şey var, biz o həqiqətdən danışılacaq, o KV-nin gizli tarixindən danışacaq, sir saxlanılan, çox az adamın bildiyi və yaxud da bilənlərin də danışmadığı məsələləri bizim həmsöhbətimiz Ramiz bəy danışacaq. Və mənim ona suallarım var. Yayımın gedişində sizin də müzakirələrə qoşulmaq imkanınız var. Maraqlı suallarınız olarsa ünvanlaya bilərik. Məsələ ondan ibarətdir ki, heç demə, KV-nin biografiyasına düşən ən əlamətdar hadisələri, eləcə də təkcə KV-nin biografiyasına yox, KV-nin Azərbaycan və ümumi Sovet o arealında populyar olmasında mənim həmsöhbətim Ramiz bəyin istisna, müstəsna əməyi, xidməti olub. İndi onları biz müzakirə edəcəyik. Ramiz bəy, əvvəlcə başlayaq ki, sizin KV-nlə münasibətləriniz, əlaqələriniz nə vaxtdan başlayıb, nə zamana təsadüf edir, hansı şəraitdə, ondan sonra mən ardıcıllıqla sualları sizə ünvanlayacağam. Deməli, həqiqətən bu çox maraqlı mövzudur və mən sizə səmimi demək istəyirəm ki, 20 il ərzində mən bu haqda ümumiyyətlə danışmırdım. İlk dəfə mən bir dəfə bir məqalə yazdım rus dilində. O da belə gedirdi, Parniz Baku Zaşto. Yəni ki, niyə? Belə bir dənə sual qoydum, bir dənə sual qoydum. Çünki o zaman 2003-cü ildi və İlham Əliyev artıq hakimiyyətə gəldi, daha doğrusu zəbd elədi bu hakimiyyəti və o zaman bu komanda başladı yol axtarmağa. O zaman İlham Heydər Əliyevin vaxtında onların sağı da, solu da kəsirdi və Anar Məmmədxanov rəhmətli o zaman Milli Məclisin deputatı idi, bildiyiniz kimi və onlar böyük hörmətə malik idilər cəmiyyətdə o Heydər Əliyevin zamanında. Və əlbəttə ki, bunlar istədilər İndiki təzə İlham Əliyevlə bu münasibətləri və bunun iqtidarı ilə daha da möhkəmlətdirsinlər və başladılar həmin siz deyən belə çıxışları eləməyə. Və ilk növbədə mən gördüm, bunlar başladılar danışmağa ki, İlham Əliyev şəxsən buna rəhbərlik eləyib, İlham Əliyev bununla məşğul olub və s. və ilaxır. Əlbəttə ki, çox adam mənə başladı müraciət eləməyə, işin içində olanlar və bilənlər və dedilər ki, niyə susursan, niyə danışmırsan? Və mən bir də belə məqalə yazdım və mən sizə səmimi deyim ki, indiyə kimi bu məqalə kimi paylaşma mənim bütün o məqalələrimi siyasətdən mi yazım, o esse yazım və hansı məqalələr olsun bu qədər maraq doğurmamışdı. Amma bu rus dilində olub və rus dilli sosial şəbəkələrdə segmenti, Azərbaycanın rus dilli segmentinin əlbəttə ki, əhatə edə bilib, xüsusən şəhər əhalisini.
Çünki o çox rus dillər əksəriyyəti ilə Bakının özündə yaşayırlar. Amma ki, sizin bu mənə müraciətindən sonra və siz haqlı olarsaz, olaraq mənə bu bildirdiniz ki, bəs Azərbaycan dilli artıq nəsil yetişib, 25-30 yaşında cavan-cavan oğlanlarımız, qızlarımız var, hansı ki, bu günləri bir xəbərdir. Xəbərsizdirlər. Yəni ki, bunlar bir xəbərdirlər, bilmirlər ki, bunun bünövrəsi necə qoyulub, bu hadisələr necə baş verib və necə oldu ki, bu komandamız o zaman 93-cü ildə SNG-nin çempionu olub. Və ona görə mən sizə razılıq verdim və siz bunu düz qeyd edirsiniz. Sadəcən mən siyasətdən danışıram, bir politolog kimi daxili prosesləri və xaricdə olan proseslərdən danışırıq. Amma nəzərə alaraq bu həqiqətən bir siyasi məsələdir, bir növ. Çünki istər istəməz bütün məsələlər ki, istər mədəniyyətlə bağlı olsun, idmanla bağlı olsun, Azərbaycanda bu günləri bu iqtidar öz ayağına, öz adına bağlamaq istəyir, yazmaq istəyir. Ona görə hesab edirəm ki, siz məsələni düz qoydunuz və razılıq verdim bu verilişdə iştirak edib. Yəni ki, biləsiniz ki, bu eksklüziv ki. İzləyicilərimiz üçün bir arayış verim, çox üzr istəyirəm, sözünü kəsirəm. Burada yazırlar ki, veriliş canlı gedir, yoxsa yox. Çünki biz indi Bakı vaxtı ilə çox geç çıxmışıq efirə. Əziz izləyicilər, nəzərə alın ki, Ramiz bəy Amerikada yaşayır və onun qrafiki də çox sıxdır. Mən onu belə deyək, güclə indi efirə gətirə bilmişəm. Veriliş canlıdır, narahat olmayın. Paylaşın, suallarınız olarsa biz onları da cavablamağa hazır olacaq. Buyurun Ramiz Bey, üzr istəyirəm. Deməli, 93-cü ilin iyun ayıdır. İyun ayın əvvəli. Mən artıq Nazirlər Kabinetinin aparatın rəhbəri vəzifəsində çalışırdım. Və prezidentin səlahiyyətlərini icra edən İsa Qəmbər idi o zaman. Siz bildiyiniz kimi. Mənə deməli aşağıdan, Nazirlər Kabinetinin inzibati binasının aşağından, axranasından bir dənə zəng gəldi. Yəni ki, köməkçimə zəng gəldi. Sonra köməkçi mənə dedi ki, Leonid Vanştein adında bəstəkar sizi görmək istəyir. Dedi ki, siz onun yaxın dostusunuz. Mən həqiqətən bu adı eşidən kimi dedim, bəli, mənim yaxın dostum özü oradadır, deyirəm hə. Hörmətlə onu kömək eləyin, gəlsin mənim kabinetimə. Leonid Vanştein gəldi, oturdu kabinetimə. İndi Leonid Vanşteindən gələ mən sizə məlumat verim. Siz bayaqlar sual verdiniz ki, mənim QVN-lə əlaqələrim hardan başlayıb. Leonid Vanştein, deməli, Azərbaycan, bizim Parniz Baku birinci komandamız ki, var idi, 69-cu ildə çempion olub, SSR-nin çempionu olub. Deməli, komandanın kapitanı Yuli Qusman idi. Və komandanın bədi rəhbəri Leonid Vanştein idi. Bu həmin bu Leonid Vanştein. Mənlə görüşə gələn. Və bu mən Leonid Vanşteinlə mən uşaqlıqdan dost idim. Hərçənd ki o məndən bir neçə yaş böyük idi. Harda mən onunla dostluq eləyirdim? Leonid Vanştein siz biləsiniz ki. Deməli Qari Kasparovun dünya çempionunun doğmaca əmisidir. Qari Kasparovun atasının adı, deməli, Kim Vanştein idi. Kim Vanştein, Leonid Vanştein idi ki, qardaş olublar. Maysey Vanşteinin oğulları idi. Və deməli, Kim Vanştein 7 yaşında rəhmətə gedəndən sonra Leonid Vanştein Qari Kasparovun atası kimi, atalıq eləyib ona. Və deməli, bunlar o Bakıda o Azadlıq prospektində, o Dom Naabarot deyə, o İnqilab Azadlıq prospektində evlər var orada, Dom Naabarot. Olub, müəlliməm olub. Və mənim bütün uşaqlığım orada keçib. Ona görə uşaqlıqda da belə Qari Kasparovdan da bir böyümüşük. Və mən onu o zamandan tanıyırdım. Və Kasparovdan deməli şahmat oyunlarında iştirak eləmişəm. Onun komandanın bir üzvü kimi 15 nəfərdən biri mən idim. Siyavuş Yeganov o vaxtı komandanın rəhbəri idi. Keçmiş inturistin rəhbəri idi. O zaman 85-də Qari Kasparov dünya çempionu olub. Və Leonid Vanştein, o komanda 15 nəfərdən biri də Leonid Vanştein idi. Və bizim şəxsi dostluğumuz var idi. Deməli, indi mən o oyundan maraqlı olar, o başqa veriliş olar, sonra danışarıq, QVN-ə gəlirəm. Deməli, əlbəttə ki, bu gəldi, oturdu, deməli, oturub çay içirdi. Deyirəm ki, xeyr ola, sən gəldin mənim yanıma, nə məsələdir? Deyir ki, mən sənin kabinetindən çıxan deyiləm, sən mənə hə deməsən.
Deyirəm, sən əvvəla məsələni mənə xırdala, bilim görüm nə məsələdir. Deyir ki, yox, mənə dedilər ki, sən bu günləri bu binada sağın da kəsir, solun da kəsir. Hər şey edə bilərsən. Çünki sən bunu etməsən, mən bilmirəm kimə mən gedim izah edə bilim də. Çünki bu prezidentin səviyyəsində olan məsələdir. Yox, yəni ki, o belə, deyirəm, deyir, görüm nə məsələdir. O deyir ki, deməli, bildiyin kimi QVN var idi. İndi SR dağıldı, bu SNG-də təzə klub yaradıblar, təzədən. Ermənilər də, o, deməli, 92-93 mövsumda ermənilər artıq öz komandanın iştirakını, zayafqanı orada təhvil veriblər və onlar iştirak edəcəklər. Deməli, müharibə gedir, Qarabağda döyüşlər gedir, bizim müharibəmiz var. Deməli, deyir, ermənilər orada iştirak eləsə, ermənilər gedib birbaşa çempion olacaqlar. Onlar çempion olandan sonra bu bizim üçün özün bilirsən ki, bir mənəvi cəhətdən, informasyon cəhətdən, siyasi cəhətdən, hər cəhətdən pisdir. Biz gərək mütləq orada iştirak edək. Mən də ona sual verirəm. Bəs kim iştirak edəcək? Sən iştirak edəcəksən, Yuli Qusman iştirak edəcək. Yəni ki, yeni nəsil var mı bu vaxtda? Deyir, var. Deyir, yeni nəsil var, yetişib bir neçə deyir, belə talantlı uşaqlar var. Gənc talantlı uşaqlardır. 20 yaşındadırlar. Belə 18-20 yaşındadır. Deyirəm, deyir onun biri də mənim oğlum. Onun biri də onun oğlu Teymur. Teymur Vanşteyn. Bu Teymur Vanşteyn indi NTV kanalının baş prodüseridir Moskvada. Rusiyada, Moskvada NTV kanalının baş prodüseridir. Deməli, Leonid Vanşteyndən də istədiyim, siz biləsiniz ki, Leonid Vanşteynin xətrini hamı niyə görə Azərbaycanda, Bakıda hamı istəyir? O, sizdən də Natiq bəy, məndən də mükəmməl Azərbaycan dilində danışır. Özdə o danışanda heç aksenti zad da yoxdur. O bilirsiniz necə danışır? Təmiz. Ədəbi dildə danışır bu Azərbaycan dinində. O qədər Azərbaycanla bağlı bir insan olub. Hərçən ki, rus dillidir. Bu rus dilli bir insan. Baxın, görün, nə səviyyədə danışır Azərbaycan. Onun xanımı da, siz biləsiniz, Bayaz Vəzirovadır. Abdurrahman Vəzirovun doğmaca bacısıdır. Doğmaca bacısıdır. Yəni ki, siz bunu da bilədiniz. Ona görə, bu həmişə evlərində də, ailəsində də, Azərbaycan dilində də, mən testdə şahid olmuşam, Azərbaycan dilində də danışardım. Ona görə bu hər dəfə ki, çox hazır cavab insan idi, çox belə yüksək yumora malik bir insan idi. Və o bunu mənə belə danışanda deyəndə, əlbəttə ki, mən ona dedim ki, arxayın ola bilərsən ki, mən bu məsələni prezidentin səviyyəsində qaldıracam. Gəl belə eləyək. Dedim ki, sən sabahları həmin o uşaqlardan bir neçəsini yıx gəl yanıma, axşamüstü, həmin bu vaxtı. Biz bu söhbəti davam edərik. Deməli, o getdi, mən də həmən axşam üstü, siz biləsiniz ki, hər axşam məruzə edirdim İsa Qəmbərə, yəni ki, tapşırıqlar vardı, suallar vardı və s. və ilaxır. Axşam üstü gedərdim onun yanına, həmişə məruzə edəm. Və məruzə edəndə mən bütün bu məsələni də açdım. Dedim ki, İsa bəbə belə məsələdir, deməli, ermənilər orada iştirak edəcək, mənim yanıma belə insan gəldi, belə dedi, komanda var və s. və ilaxır. Və xahiş elədi ki, siyasi dəstək hökumət tərəfdən, yeni iqtidar tərəfdən siyasi dəstək lazımdır. Bu siyasi dəstək ermənilər öz rəhbər Levon Terpetrasyan səviyyəsində alıblar. Deməli, Azərbaycanda da bu olmalı. O mənə dedi ki, mən sənə bütün bu məsələdə kart blanşı verirəm. Yəni ki, nə məsləhət bilirsən, özün həll elə. Yəni ki, mənim səviyyəmdə problem olsa... Gəlib deyə bilərsən. Amma mənim adımdan hamısını bunu edə bilərsən. Sənin vəzifən var, sənin səlahiyyətin var, sən bunu edə bilərsən. Mən bu söhbətdən sonra əlbəttə ki, Azərbaycanın prezidentin səlahiyyətlərini icra edən şəxsdən bu sözləri eşidəndən sonra əlbəttə ki, qayıtdım kabinetə. Ondan sonra səhərsi həmin o vaxtı ki, Leonid Məsiyyəşdə öz yanıma dəvət eləyəndə həmin o vaxtda zəng elədim və dəvət elədim. Deməli, bir-bir deyərəm. Polad Bülbüloğlunu, Mədəniyyət Naziri. Rauf Gülməmmədov, rəhmətli, Allah ona rəhmət eləsin. Bakı şəhərin meri. Firuz Abbasbeyli, Rabitə Naziri. Ədalət Əliyevi, Azalın rəhbəri. Və Fərrux Zeynalov, Qosnabın sədri, Material İhtilatları Naziri. Deməli, bunları çağırmışam. Bir də aparatın işçiləri, Nazirlər Kabinetinin aparatın işçilərini, bir neçəsini. Və Leonid Vanşteyn özü də gəldi. Və o gəldi, onunla gəldi iki nəfər. Dedi ki, kimlərdir? O mənə dedi ki, Anar Məmmədxanovla Timur Vanşteyn, bunun oğlu. Bunlar ikisi. Cavan oğlanlar idi o vaxtı. Mən özüm də o qədər də qoca deyildim. Amma onların 20 yaşı var idi, cavan dillər. Onlar da gəldilər. İndi kabinetimdə müşavirə keçir.
kabinetten de müşavirə keçir. Ben bunların bir hamıya deyirəm ki, məsələ belədir. Deməli, prezidentin də göstərişi var. Biləsiniz ki, bu siyasi məsələdir. Və mən istəyirəm ki, biləsiniz. Biz ştab yaradırıq. Ştab mənim kabinetimdədir. Yəni ki, nazirlər kabinetindədir. Deməli, Anar Məmmədxanov, mənə siyahı verirsen. Siyahı verirsen komandanın. Kimlərdir komandanın? Deməli, Sahib Quliyev vardı orada, təsərrüfat idarənin rəhbəri. Deyəsən, bugünə kimi o elə oradadır. Mən dedim ki, Sahib bəy, deməli, Nazirlər Kabinetinin nəzdində tapırsan bir dənə bina, boşaldırsan o binanı, o binaya bir dənə hökumət telefonu qoyursan, bir dənə beynəlxalq telefonu qoyursan, yəni ki, bu Sirus Abbasbəyli təşkil edəcəyi onu, yəni ki, pulsuz Moskvaya zəng eləmək, danışmaq və s. və yalaxır. Çünki bu Moskva ilə əlaqəli bir problemdir orada. İzləyicilər yəqin ki, fərqindədir. Yəni, siz yəni ki, onlara dövlət telefonu və beynəlxalq telefon üstəlik yəni ki, üstəlik, yəni kabinetə, ondan başqa dedim ki, bunların hamısına birbaşa inzibati binadır. Propusk yazırsınız, yəni ki, vəsiqə verirsiniz müvəqqəti, yəni ki, onlar binaya girib çıxa bilsinlər və bir-bir. Ondan başqa, deməli, maşın, azal, deməli, onlara havayı biletlər, nə zaman bunlar istədilər? Komandaya da və oyun, yəni ki, orada bilirsiniz nə dedi ki, əvvəla 1-4, sonra yarım final, sonra final. Deməli, Bakı-Moskva, Baku-Moskva, yəni ki, Bakı-Məştağa yoluna döndərmişim. Yəni ki, təsəvvür, 155, 254, ora getmək, gəlmək, 150 nəfər dolu. Gedirdilər, gəlirdilər və s. və yalaxır. Və bu o vaxt baş verir ki, Azərbaycan çox gərgin müharibə şəraitindədir. Dövlət büdcəmiz də yəqin ki, ürəkaçan səviyyədə deyil. Yəni ki, siz bunu biləsiniz. Və o maddi xərcləri, maddi xərcləri, yəni ki, büdcənin bura heç bir aidiyyəti olmayıb. Heç bir aidiyyəti olmayıb, bəri başdan. Çünki büdcədə onsuz da pul yox idi. Deməli, Azərbaycanda bütün məsələləri özüm həll eləmişəm. Moskvada bu məsələni xahiş eləmişəm. Mənim yaxın dostum o vaxt idi, Araz Ağalarov, Krokus International. Bu, İlham Əliyevin köhnə qohumu. Tamam, keçmiş qohumu, qudası. O zaman onlar heç nə qohum idilər, nə yaxın idilər, bir-birini də tanımırdılar. Və Araz Ağalarov həmişə Azərbaycanla bağlı, onu da mən həmişə qeyd eləyirəm və qeyd edəcəm, həmişə Azərbaycanla bağlı istər idman məsələsi olsun, istər mədəniyyət məsələsi olsun, istərsə ki, məsələ yardım məsələsi olsun, həmişə bu məsələləri həll edirdi. Mənim bir dənə zəngimlə bunu həll edirdi. Oturub samolyotə Bakıya da gəlmişdi. Oturub mənim kabinetimdə də bunları həll eləmiş. Mən onu dəvət eləmişdim, kabinetimdə söhbət eləmişdi və mən xahiş eləmişəm Moskvada bütün məsələləri öz nəzarətinə götürsün. Və o vaxtı o bunu necə lazımdır həll eləmişdi. Yəni ki, sözümü nəyə gətirdim? Sözümün canı odur ki, deməli, bu axı, bunu bilirsiniz, bunun xərcləri var. Bunun biri yazanı olmalıdır, müğənnisi olmalıdır. Bunlar bu kino kimi bir şoudur. Bunun şovun altında yaxşı pullar olanda şovunun da qiyməti yaxşı olur da. Adətən biz özümüz görürük də televizora baxanda maddi yardımlar olanda kino da yaxşı alınır. Kinonun rejissoru güclü olanda, ssenarinin müəllifi də Rüstəm İbrahimbəyov səviyyəsində olanda kino gedib Oscar da ala bilir. Başa düşürsünüz də. Bu da eyni səviyyəli bir şovdur və bunu təşkil eləmək lazım idi. Həm siyasi cəhətdən, həm iqtisadi cəhətdən. Və əlbəttə ki, bu Anar Məmmədxanova da dedim. Deməli, kabinetimə gəlirsən iki dəfə gündə, sən şəxsən. Sən şəxsən gəlirsən iki dəfə gündə, bu ştab isə bu ştab yığılacaq o vaxtı ki, oyun ucu lazımdır, yəni ki, onların səviyyəsində. Onlar da tapşırıq verirlər bütün mavinlərinə. Məsəl üçün, Gülməmədov vermişdi rəhmətli Həbib Fətəliyevə, onun birinci mavini bununla məşğul olub. Poladın mavinləri məşğul olub, amma Polad özü də şəxsən bu işdə iştirak edib. Və s. və əlaxır da bu nazirlər, yəni ki, nazirin də öz işi var, öz səviyyəsi var, nazirin mavinləri var. Bu işləri həll eləmədilər. Yəni ki, göstərişləri bir-bir nazirlərə vermişəm. Qalanı daha bu maşın işə salınıb, maşın işləməlidir. Anar isə mənim yanıma gündə iki dəfə gələrdi. Səhər, bir də axşam. Və mənə danışardı. Nə ediblər, harada problem var, necə həll ediblər. Yəni ki, mənim müdaxiləm lazımdır ya yox. Yuxarı getməliyəm ya yox. Ya. Bir inandırım sizə, bir dəfə də olmayıb ki, yəni ki, mən kiməsə artıq gedim təzədən İsa Qəmbərə söz deyim ki, yəni ki, belə bir problem var ya, və s. və ilaxır. Bu maşın necə lazımdır işləyirdi? Anar Gilədə demişəm ki, bilin ki, finala çıxsanız, onda özüm delegasiyanın rəhbəri kimi samolyata oturub sizlə bərabər gedəcəm bura. Təki siz bu
finala gelip çıkabilirsiniz. Yani ki bu zahmetimiz puç olmasın da. Yani ki işimizi düz görün. Böyle de oldu. Böyle de oldu. Ben artık ben gitmirdim ama bunlar gidip gelirdiler ve deyirəm necə mən sizə qeyd edirdim TU-154-lə və nəyin közləri həm komandanın azərkeşlərini doldurub aparırdılar və ki oradakı zal dolu olmalı idi də özünüz bilirsiniz ki bəli, Azərbaycan başçıları və s. və laxır bu məsələ həll olunmalı idi. Deməli günlərin bir günü artıq uca qış idi, dekabr ayı idi deyəsən, deməli 93-ün sonu idi. Anar finala çıxıblar bizim komandamız və Anar gəldi ki, siz bizə söz vermişdiniz ki, sizin rəhbərliyiniz altında biz ora gedəcəyik. Dedim, bəli, delegasiyanı təşkil eləmişik. Deməli, getdim məruzə elədim yenə də rəhbərliyə və dedim ki, biz üç nəfər getməliyik. Deməli, özüm gedirəm rəhbər. Deməli, Polad Bülbüloğlu və Rauf Gülməmmədov, şəhərin meri. Çünki komandanın adı belə gedir də, Parniz Baku. Deməli, şəhərin meri də orada iştirak eləməlidir. Və biz deməli bir samolyotla geyib çıxmışıq Moskvaya. Deməli orada bir gənclərin sarayı var. Dvorets Molodej deyilən sarayda bu oyunlar adətən keçir. Və deməli sizə inandırım və ilk dəfə olaraq mən özüm tapança gəzdirməmişəm. Mənim hərçənd ki mənim qanuna uyğun olaraq səlahiyyətim var idi də o tapancanı. Tapanca da hər dəfə seyfdə durardı. Amma o vaxtı özüm də götürmüşəm və biz mənim yaxınlarım da məndən ora gedənlər götürüblər. Çünki o zaman yarın zalın yarısı ermənilər idi, zalın yarısı azərbaycanlılar idi. Nəyin belə, belə bir risk var idi ki, orada nəsə vəziyyət nəticəsi var. Gərgin belə vəziyyət idi. Çünki mən bilirdim ki, orada silahlı adam o qədər çox olacaq. Nəyin ki, Bakıdan, Yerevandan gedənlər, Moskvanın özündə o qədər erməni var, o qədər azərbaycanlı var və zal dolu idi. Zal dolu idi və biz mənim xatirimdədir, deməli, mən zala daxil oldum Fərman Salmanovla, rəhmətli Fərman Salmanovla. Bu mənim ikinci atamdır, mənə həyatda çoxlu yol göstərən olub və tövsiyələr verib. İkinci oğlumun da adı, kiçik oğlumun adını elə Fərman qoymuşam ona görə. Fərman Salmanov, çox sağ olun. Fərman Salmanov bu bizim geologiya keçmiş nazirimizdir. Tümendə nefti kəşf edən, Lenin laureati, dövlət laureati, sosialist əmək qəhrəmanı, Azərbaycanın, Rusiyanın, SSR-in deputatı. Nə deyirsiniz, Sovet vaxtında nə var idi, elə hamısı ona məxsusdur. 62-ci ildə Xruşovun vaxtında o tümendə o nefti kəşf edib. Və məhz buna görə ondan Rüstəm İbrahimbəyov məşhur o kino çəkib, Strategiya Riska 3 dilli belə Sibiriyada kinosu var idi, belə məşhur. Və ona görə bu kinoların müəllifi bu Vysotski ona o qədər mahnılar bəxş edib. Və sonra nədən gedir? Deməli, əlbəttə ki, Fərman Salmanovla mən bərabər gəldim ora. Bir də gördüm zala daxil olub Rəhman Vəzirov. Rəhman Vəzirov da indi bu Timur Manşteyn əmisidir. Timur Vanşliyin əmisidir də. Bu indi deməli Bəy, mən izləyicilər, yeni qoşulan izləyicilərə xatırladım ki, məşhur Əbdürrahman Vəzirovdan söhbət gedir. Yayımın əvvəlində Ramiz bəy onu deyib. Kim izləməyibsə video bitəndən sonra başdan izləyə bilər. Buyurun. Keçmiş Azərbaycanın keçmiş birinci çünki Rəhman Vəzirovun xanım, doğmaca bacısı Bayaz Vəzirova. Lönə Vanşteynin xanımı idi və bu Timur Vanşteynin anası idi. Anası Timur Vanşteyn də bizim KVN komandasının üzvü olub. Bəli. Deməli, bu da Timur Vanşteynlə gəldi bir yerdə, ora gəldi və Fərman Salmanovla bunlar da hələ ki institut vaxtından dost olublar. Dost olublar. Deməli, Fərman Salmanov, axı çox az azərbaycanlı var idi, hansı ki Moskvada mühüm postlar durub. Deməli, Fərman Salmanov o vaxtı geologiya naziri, bu mən sizə dedim, hansı ordinlərə, hansı məşhur bir insan idi. Rəhman Vəzirov o zaman Pakistanda ilk azərbaycanlı idi, SSR vaxtında, hansı ki Pakistanda səfir idi, SSR-in səfiri idi. Və deməli, o vaxtı, hələ yadımdadır bu Rəhman Vəzirov, mən canlı şahidəm bu söhbətin. Özüm mən bunlara Fərman Salmanın evində qulluq eləyirdim, çay gətirərdim. Cavan bir oğlan kimi mənim 25 yaşım vardı. O zaman Rəhman Vəzirov artıq Qarbaçovunu birinci katib təyin eləmişdi. Və Rəhman Vəzirov Fərman Salmanovu bişirirdi ki, gəl Azərbaycana get, Nazirlər Kabinetinin sədri olasan.
Bu deyir ki, mən oraya gedən deyiləm. Deyir ki, niyə görə? Deyir, mən buradan Azərbaycana o qədər yardımlar edirəm. Adım da yaxşıdır, hər şey də yaxşıdır. Mən oraya gedən deyiləm. Sənə də tövsiyə etmirəm. Deyir ki, getsən. Onlar yaddan çıxartdıracaqlar ki, sən səfirsən, səfir olmuşdun. Hamısını nə yaxşılıq unudulur, pisli yazacaqlar tez. Deyir, nə danışırsan? Deyir, Qarbaçov mənə belə imkanlar verir, vəsair və ilaxır. O biraz romantik olub, komsomol işçisi olub. Yenə də Rəhman getdi, Fərman Salmanov getmədi. Fərman Salmanov getmədi, nəticədə göz qabağında da siz bunu görürsünüz. Fərman Salmanov düz eləmişdi. Yəni ki, bunlar yenə bu da zala girmişdi. Bu zala girmişdi. Hə, yadımdadır, o vaxtı ANS-in müxbiri Vahid Naxıç. O sonra ANS-in rəhbəri olub, sahibi idi deyəsən, Mustafayev idi deyəsən. Onu Vahid Naxış kimi tanıyırdıq. O elə kamerayla gəzərdi, çəkərdi və bu ümumiyyətlə bu haqda YouTube-da var deyəsən, veriliş var, bir canlı belə bir efir gedirdi. Maraqlı bir əhvalat danışım sizə. Deməli, oyun başlamamışdan öncə bir də mənim yanıma, bir də görürəm, mənim yanıma yox, Polad'ın yanına Maslakov yaxınlaşdı, Aleksandr Maslakov, deməli KVN-in o prezidenti. Deməli, o yaxınlaşdı, deyir ki, Polad, gəl gedək, mən səni erməni rəhbəri ilə tanış eləyim, çünki siz iki rəhbər bir-birinizlə oyundan qabaq tanış olun, söhbət eləyin, baxaq görək necə gedək ki, münaqişəsiz bitsin. Polad da deyir ki, mən delegasiyanın rəhbəri deyiləm, bu cavan oğlan, çünki məni heç kim tanımırdı, Poladı isə hamı tanıyır. Məşhur Ruhani idi, yönədik mədəniyyət naziri idi, Rusiyada onu hörmətə malik idi və əlbəttə ki, bu da Mənit Maslakovla tanış eləyəndə erməni tərəfdən də Limon Terpitrasyanın müşaviri idi, təhlükəsiz məsələlərə üzrə müşaviri, delegasiyanın rəhbəri. Baxın, görün nə səviyyədə. Onlar da orada yüksək səviyyədə onlar da. Mən gördüm, ermənilər də hazır idilər. Deməli, biz üçümüz söhbət edirik. Və yadımdadır ki, Maslakov deyir ki, indi ümid edirəm ki, münaqişəsiz hər şey bitər. Çünki zalda bilirsiniz, belə hiss olunurdu ki, çünki heç kim çox gərgin, heç kim razı olmazdı ki, kimsə uduzsun. Hamı istəyir ki, yox, bizim qəyək. Deməli, biri uduzan tərəf narazı qalacaq da. Deməli, kim bunu hesablaya bilər, nəticəsi nə ola bilər? Deməli, bu da deyir ki, Maslakov deyir, ümid edirəm, siz burada Qarabağ məsələsini həll eləməyəcəksiniz. Belə birbaşa deyil də. Deyir ki, deyirəm, nə məsləhət görürsünüz onda, sizin tövsiyəviz nədir? O deyir, gəlin belə eləyək də, gəlin bu səmimi olsun. Bu elə canlı efir gedir, necə olur olsun, qiymətlər də münsiflər heyəti qiymət verməyəcəklər. Qiymət olmayacaq. Hər kəs öz nömrəni eləyəcək. Amma ki, tamaşaçılar öz qiymətini verəcəklər. Və tamaşaçılar bilər, biz də axırda elə heç-heçə deyərik, yəni ki, ikisini də çempion elan edərik. Kompromis. Yəni ki, Salamonova Reşeniyyə də necə deyirlər, bu bir götürdü, belə tövsiyə etdi. Mən baxdım Erməniyə, bu baxdı mənə. Razısız, sən razıq. Əlimizi sıxdıq, bəsdir. Getdik, oturduq və başladıq. Amma mən sizə səmmi deyim ki, həqiqətən bizim uşaqlar onlardan qat-qat güclü çıxış ediblər. Həqiqətən, çünki o zaman Leonid Vanşteynə və Yuli Qusman indi hər halda KV-nin banislərdən biri olub, məşhur adam idi və Moskvada onun imkanları, bizim komandamızın, o birinci komandanın imkanları ermənilərdə belə komanda yox idi. Və ona görə əlbəttə ki, bizim uşaqların rejissurası, ssenarisi və s. belə məsələlərdə bizimkilər daha güclü idi. Və bu göz qabağında idi. Bunu görəndən sonra adam peşmançılıq çəkib ki, niyə görə biz razılıq vermişik ki, onlar da bizlə bərabər belə şərik çempion olsunlar. Amma yenə də təhlükəli məsələ idi. Biz orada, biz qonaq, biz bu, bilirsiniz, ev sahibi mədəm ki, belə tövsiyə edir, biz də razılıq verdik. Deməli, ondan sonra bu video yazısı var idi, var. İndi YouTube-da mən görmürəm, ola bilər yığışdırıblar, amma mənə bir-iki dəfə göndəriblər, mən görmüşəm onu, necə biz otururuq. Ondan sonra mənim yadımdadır, indiki bəzi uşaqlar, hansı ki, bugünləri siz deyən sözləri dilə gətirirlər, paxlava ilə gəzərdilər zalı və o paxlava da Bakıdan gəlib. Yəni ki, biz göstərmək istəyirdik bütün zala Azərbaycanın qonaqpərvərliyi. Azərbaycan zal dolu idi bizim bayraqlarımızla və s. Böyük bayram idi. Həqiqətən böyük qələbə idi o zaman bizimkilər üçün də. Çünki axı
Hamı Erməni propagandası və ümumiyyətlə o zaman Rusiyada Rusiya axı onlara dəstək verirdi de informasyon dəstəki və hamı elə bilirdi ki Azərbaycanlılar da elə şəhərdən axşama qədər baş kəsənlərdir, avtomatla gəzənlərdir və s. Demə baxın görün nə yüksək səviyyədə bunlarda yumor var, nə yüksək səviyyədə bunlarda mədəniyyət var və bunlar necə yaşayacaq? Bu həqiqətən siyasi məsələ idi. Və ondan sonra mən uşaqlara da söz vermişəm. Deyirəm ki, çempion olsanız sizi yüksək səviyyədə Bakıda qarşılama gözləyir. Onu əlbəttə ki, ondan sonra biz Moskvada bunu qeyd elədik. Araz ağaların canı sağ olsun. Təşkil eləmişdi yüksək səviyyədə. Qastinisa İzmailov indiyə kimi yadımdadır. Banket olub Qastinisa İzmailova da. Hamıya da orada da hədiyyələr verilib. Ondan sonra biz gəldik Bakıya. Bakıda deməli şəhər meriyasında onları qəbul eləmişik. Və özüm şəxsən təqdim eləmişəm və özüm hədiyyələri bunlara bir-bir paylamışam. Maraqlı bir əhvalat da sizə danışım. Bilmirəm sizin siz cavansınız ola bilər Natiq bəy. 92-ci ildə benim yadımdadır bir kampaniya başlamışdı. 13 yaşım var idi onda. Şəhər meriyası o vaxtı bir kampaniya başlamışdı. Qarajları sökmək. Qeyri-qanuni qarajlar ki vardı, qarajları sökmək. Deməli bu Leonid Vanşteynin də 06 Jiqulisi var idi. Həmişə həyatda saxlayardı. Onun da qaraj qoymağa imkan vermirdi şəhər meriyası. Onun da maşını gə təkərini oğrayardılar, gə magnitofonu oğrayardılar. Həmişə dilxor olardı. Və gedərdi, bu Rauf Gülmamedovla da yaxın idi, tanış idi. Rauf Gülmamedov da buna deyirdi ki, yox belə göstəriş var, heç kimə belə köməkli göstərə bilmərəm. İndi təsəvvür edin, iclas gedir, biz bir-bir hamıya hədiyələr edirik. İlk növbədə birinci biz başlamışıq Leonid Vanşteynlə. Çünki gəlməsəydi mənim yanıma. Şübhəsiz ki, belə bir tədbir olmayacaq idi. Ona görə biz ondan başlamışıq və o gəldi, deyirəm ki, Leonid Moiseyeviç, siz bildiyiniz kimi Bakıda qarajlar sökürlər, icazə yoxdur, qeyri. Amma ki, sizin Azərbaycan xalqınızın qarşısında belə bir dənə mühüm bir hadisənin üstəlindən gəldiniz və siz olmasaydınız, bu günləri bu təntənəli iclas olmasaydı, bu günləri şəhərin meri qərar qəbul edib ki, şəxsən sizə icazə verilir. Bu da şəhər merinin qərarı, fərmanı. Mən o fərmanı ona təqdim elədim. Bu onun üçün gözlənilməz idi. Çünki belə, bilirsiniz o dəmir qarajlar yoxdur. Dəmir qarajlar gətir belə orada qoyub, o vaxtdan o maşını orada saxlayırdı. Yəni ki, o vaxtı belə bir dənə həm yumor idi, həm bir hörmət idi də. Yəni ki, ona başqa bir şey lazım. Çünki çox təvəzzükar insan idi bu. Sizə bir şey deyim, baxın görün, Abdurrahman Vəzirov birinci katib idi. Birinci katib idi. Leonid Vanşteyn necə olub, hansı səviyyədə? O səviyyədə də olub. Dostlara köməkli, bəli, lazım olanda öz sözünü deyib, amma siyasətə qarışmayıb. O mədəniyyət adamı olub həmişə. Və ona görə yeganə, mən sizə onu da demə, özümə borc bilirəm. Çünki onun ruhu qarşısında. Çünki Allah ona qəni-qəni rəhmət eləsin. 95-də rəhmətə getdi, həmin orada. Niyə görə? Ürəyi dözmədi, partlayıb. Nədən? Çünki Heydər Əliyev hakimiyyətə gələndə başladı Rəhman Vəzirovunun kökünü kəsmə. Bilirsiniz də, bütün Rəhman Vəzirovunla bütün bağlı məsələlər, çünki onlar bir-birindən zəhləsi gedirdi, xoşları gəlmirdi və Rəhman Vəzirov gələndə anti-Heydər siyasəti başladı, siz onu bilirsiniz. İndi bu da Leonid Vanşteyn onun qohumudur. Əlbəttə ki, ona qarşı, bu mədəniyyət adamıdır da, sənət. O kompozitor adamdır, bəstəkar adamdır. O nə siyasətə qarışır, nə bir şey. Ona da nə edir? Amma ona belə günə başladılar, onun qapılar bağlanır, ona qarşı belə hörmətsizlik, ya orada, ya insan belə şeylər, o dözmədi, onun ürəyi dözmədi və ürəyi partlayıb, həqiqətən. Mən özüm o yasda iştirak eləmişdim və özüm görürdüm, necə bu, cavan yaşında getdi, 95-ci ildir də, ya belə, o 43-cü ildə anadan doğulub, səhv eləmirsən. Deməli, bu cavan yaşda bu insan da, sözümü nəyə gətirirəm? Sözüm ondadır ki, yəni ki, bu hədiyəni birinci ilkinə ondan başlamışıq və mən istərdim ki, bizim tamaşaçılar bunu bilsin və sabahları tarixdən biz danışırıqsa, biz bilmək istəyiriksə, kim var, kim yox, kimlər nə edib. Yəni ki, hər şeyi qaralamaq lazım deyil. Bunu bilsəniz, hamıya da görürsünüz mən kimlərin adlarını çəkirəm. Rəhman Vəzirovun da adını çəkirəm, Araz Ağalarovun da adını çəkirəm. Araz Ağalarov kişilik eləyibsə, mən niyə görə bunu danmalıyam, niyə görə bundan danışmamalıyam?
Çiğneyim. Bizim dilde bir söz var da adamın çöreğe gerek dizinin üstünde olmasın. Çöreği tren Evet. almasın. Bilen Ve konuşur. aziz izleyiciler bizim bu Ramiz Bey'den ben neçə vaxtdır xahiş edirəm ki bu məsələni danışsın. Çünkü verilişin əvvəlində de xəbərdə mən anons etdim ki çoxları bilmir, xüsusən gənc nəsil bilmir ki Azərbaycanın o çətin illərində 92-ci ildə müharibə gedən vaxtlarında bu insanlar Ramiz Bey adın saydığı özü daxil olmaqla necə böyük fədakarlıq ediblər. Bugünkü Azərbaycan hakimiyyəti Ramiz Bey maksimum çalışır ki o bir illik hakimiyyəti barbar, sanki mədəniyyətdən uzaq, küçə insanları kimi təqdim etsin. Amma sizin sadaladığınız və heç kimin bunu təkzib eləməyə cəsarəti olmadığı hadisələr bizim tarixdə baş verir. Çox yaxşı ki, siz bunları xatırlatdınız. İcazə verin, mənim bir neçə sualım da var, bu istiqamətdə verim. Əziz izləyicilər, bir daha xatırladım ki, bir vaxt olmağına baxmayaraq proqramımız, yayımımız canlı gedir. Sizin də suallarınız olarsa verin və maksimum bu proqramı paylaşın ki, insanlarımız KVN'in başlı olanların sir saxlanılan, gizlənilən, danışılmayan bir tarixçəsindən xəbər tutsun. Ramiz Bey, Anar Məmmədxanlı ilə münasibətiniz necə idi və o sizlərin bax bu cəbhə hakimiyyət dövründə etdiyi bu jesti, mən deyərdim ki, onların biyoqraf, yəni səhnə həyatında ən pik olan, ən üst mərtəbəyə çatan fəaliyyətlərinə, uğurlarına səbəb olan sizləri necə yad edirdi, necə xatırlayırdı, qiymətləndirirdi mi heç olmaya mətbuatdan kənarda da olsa? Deməli, Anar artıq rəhmətə gedib. Allah rəhmət eləsin. Və biz də özünüz bilirsiniz ki, belə bir misal var da, ölənlərin dalınca ya yaxşı danışarlar, ya ümumiyyətlə danışmazlar. Mən Və ona görə sevmədiyim mən məsələdə, amma buyurun. o rəhmətə gedənə qədər, mən ümumiyyətlə 20 ildir bu haqda danışmırdım. Bu rəhmətə gedəndən sonra da danışmırdım. Amma ilk edəndən sonra mən gördüm ki, artıq bunlar mətbuatda başladılar lazım olmayan səviyyəsiz belə söhbətlər aparmağa və başladılar yalanı söyləməyə. Özümə borc bildim, bunu danışdım. Və sizə deyim, deməli, Anar Məmmədxanımla bayaqlar mən sizə dedim də necə tanış olmuşuq və Leonid Ustin vasitəsilə və ondan sonra həmin o Bakı şəhər meriyasında onları qəbul eləyəndə mənim xatirimdədir, bir-bir onlara hədiyyə verəndə, hədiyyələr də yüksək səviyyəli hədiyyələrdir. Yəni ki, bu günləri indi mən bunu xırdalamaq istəmirəm, amma ki, çox yüksək səviyyədə hədiyyələrdir. Və Anar Məmmədxanova isə KVN komandası üçün, yəni şəxsən ona yox, amma o sonra onu şəxsi mülkiyyət kimi istifadə eləyib. Yəni ki, Bakıda Zevin küçəsində o indi sonra Dolce Vita restoranı var idi. Bilmirəm kimsə bunu bilir ya yox. Zevin küçəsində Dolce Vita restoranı, həmin o Anar Məmmədxanovun restoranı olan. Mən o zaman orada şoförlərin binası idi. Yəni ki, belə ittifaq idi. Və avtomobil sürənlərin ittifaqı idi və s. yadımda deyil düz bunun adı. Yəni ki, lazımsız bir qurum idi. SSRİ vaxtında o qədər ictimai qurumlar yaradırdılar, birləşdirdilər və fəaliyyət göstərirdilər. Profsoyuz kimi bilmirəm, ictimai bir təşkilat idi. Amma boş-boş bina idi və orada avtomatlar qoyublar, pul qazanırdılar. Bir gün ərzində deməli oranı təmizlətdirdim, yığışdırdım, göstəriş verdim və rəsmən Bakı Şəhər Meriyası qərarla bu komanda KVN Parniz Baku onlara bu onların rəsmi binası oldu. Onların teatrı üçün. Sonra Anar Məmmədxan onu şəxsi mülkiyyət elədi. Deməli Bakı Şəhər Dolce Meşevit restoranı elədi. İndi mən bilmirəm orada nə yerləşir. Ola bilər həmin o restorandır. Amma siz məndən soruşursunuz nə olub? Yəni ki ilk növbədə bu olub. Ondan sonra hakimiyyət dəyişib. Daha demirəm sizə deməli onu da deyim sizə. Deməli Anar Məmmədxanov həmin Ərəfədə çempion olanda, deməli iyun ayıydı. 93-ün iyunu. Deməli 90 qiyamdan öncə Anar Məmmədxanov gəldi, dəvətnamə gətirdi, paylaşdı, mənə verdi və o dəvətnamənin biri İsa Qəmbərə verdi ki, onun toyu idi. Cavan oğlandı, evlənmək istəyir. Və o toyu xahiş elədi ki, yüksək səviyyədə təşkil edək. Deməli Gülüstan Sarayı siz biləsiniz ki, Nazirlər Kabinetinin balansındaydı. O zaman. Ben indi bilmirəm. Çox güman ki belə də qaldı. Yenə Belə də də qara deyəsən. yenə də qaldı çünki Heydər Əliyev vaxtında da belə idi. Nazirlər Kabineti deməli o binada mən indiyə kimi yadımdadır o binanın direktorunun adı Kazım Kazımov idi.
Mən Kazım Kazımova göstəriş verdim. Dedim ki, necə yüksək səviyyədə özünüz bilirsiniz ki, bunlar mənə də xaç atası qoyublar da, at bu uşaqlar. Və deyirəm ki, gənclər sizə xaç atası deyirdilər. Hə, onlar qoyublar, hələ qəzetdə də belə müsahibələr verirdi, danışırdılar. Mən ona zəng eləyib deyəndə ki, Kazım bəy, xahiş edirəm, yüksək səviyyədə Anar Məmməd xanımın toyu təşkil eləyəsiniz. Belə də oldu. Bir de dört... Hatta siz onun toyuna da destek oldunuz. İndi, indi bu, beraber. Bu dört düğün kıyamından sonraydı. Onun toyu ise diyesen iyunun dördünden sonra baş verip. İyunun dördünden sonra baş verip artık mən hələ ki işler müdürü vəzifəsində idim. İsa Qəmbər isə hələ ki həbs olunmayıb, adi deputat olub. Heydər Əliyev isə artıq Milli Məclisin sədri olub. Yəni ki o vaxtı. Yəni bu da iyun ayı idi. İyun ayıydı, 100% eminim, çünkü yadımdadır. Toy idi, şimdi biz dəvətnaməni almışıq, dəvət olmuşuq. Və təsəvvür edirsiniz də, yəni ki, Anar Məmmədxanov hələ ki də yol tapmayıblar Heydər Əliyev o vaxtı. İndi toyda biz iştirak edirik. Mənim yadımdadır. Deməli, təsəvvür edirsiniz ki, bizim deməli, bizim stolumuz həm belə ortada, ən hörmətli yerdə. Və orada çox adam oturmalıydı. Belə oldu ki, İsa Qəmbərlə mənlə belki bizdən başqa heç kim orada oturmur. Belə oldu ki, qorxudur. Yəni bir vakum yaranıb. Artıq Heydər Əliyev hakimiyyətdədir. Zalda çoxlu tanış adamlar var. Millət vəkilləri də var. Keçmiş partokratlar da var və s. və yaxud. Heç kim cəsarət etmir. Amma yenə də tapıldı belə insanlar ki, hansı ki gəlib salam verirdiler, amma ki onlar yüksək post tutmurdular, mən sizə onu dediğim. Mənim yadımdadır, deməli Polat Bülbüloğlu ilə Rauf Gülmammedov zala daxil olublar. Deməli mən istədim əlimi qaldırım ki dəvət eləyim də onları ki siz də gəlin burada otur. Bir də gördüm İsa Qəmbər əlini qoydu mənim əlimin üstünə belə saxladı. Deyir ki lazım deyil. Deyirəm niyə görə o lazım deyil. O deyir ki, hər insana imkan vermək lazımdır, öz səhvini eləsin özü. Çox belə xoşuma gəldi o söz. Baxın, görün neçə il keçdi, 25 ildən çox deyil. Mən bu söz xoşuma gəldi. Mən özüm özümə deyil, hakikaten mən niyə görə onları çağırıram? Bunlar mən bilmirlər ki, kim varsa, kim yoxdur zalda. Gəlib çıxacaqlar da. Əlbəttə ki, özür istəyirəm, Ramiz bəy, izləyicilərimizdən Daşqın ağalarlı bir şərh yazıb. Yazır ki, gec qoşuldum, bilmirəm Ramiz bəy danışıb ya yox. Elə Ramiz bəyin israrı ilə onların, yəni Kevinşklərin Moskvaya hansısa bir səfəri üçün Bakı neft bazasının hesabından bir miqdar pul köçürtmüşük o vaxtı. Daşqın bəy o vaxtı Bakı neft bu bazasında. Daşqın qəbul o vaxtı birinci mavin idi. O nazirliyi də mən bilirəm. Daşqın bəy çox layiqli və qiriyyətli oğlandı. Həqiqətən bu həqiqətdir. Yəni ki, çox adamların adını çəkmədim, mən sizə onu demədim, çox adam iştirak elədi, amma ki, bu həqiqətən bu olub. Və deməli, sözümü davam edirəm, yəni ki, yaxınlaşıblar, salam da veriblər, yəni ki, bu olub. Amma ki, maraqlı bir mənzərə idi, yəni ki, siz də, deməli, siz məndən soruşdunuz münasibətlər haqqında. Sonra hakimiyyət dəyişdi. İsa Qəmbər də həbs olundu, mən də istifaya getdim, sonra da özünüz bilirsiniz ki 94-də oldu, 95-də oldu və s. represiyalar başladı, siyasi məhbuslar oldu, Anar Məmmədxanov birdən-birə getdi, oldu millət vəkili, deputat oldu və s. Bir də gördüm ki, abu hava dəyişdi, bunlar da başladılar, həmin o istəyirəm bir mədəni sözlər tapım, yəni ki, çünki məni tanıyanlar bilir ki, mən belə sözlər... Fora qoşuldular, belə deyək ki, o məhzlar fora qoşuldular. Əlbəttə ki, ola bilər başqalarına bu toxunmurdu, amma mənə şəxsən toxunurdu. Hər halda, mən bunlara, ataların sözü var da, pis eləməmişəm də, çörə vermişəm də bunları. Siz bunu niyə görə eləyirsiniz? Və ilk dəfə mən bu sözü Araz ağalarımın anası rəhmətə getmişdi. Qusi Qacıyev, keçmiş şahmat klubu ilə üzbəyüz. Şahmat klubu ilə üzbəyüz. O bina aşağısında. Ay sağ ol. O bina, onun valideynlərin evi orada idi. O həyətdə yas idi. Anar gəlmişdi ora. Anar gəldi ora, biz orada otururduq. Və mən orada dözmədim, sözün düzü. Və mən onu oradan qovaladım. Mən onu, səqiqətən onu oradan qovaladım. Yastan. Dedim ki, sən utanmırsan, hələ burada gəlirsən. Səndə nə üzü var, sən nə üzlə gəldin bura? Sənə nə pislik eləmişəm mən?
Sənə nə? Mən sizdən bir şey danışmıram. Dedim, sən məndən danışmırsan, sən mənim təmsil etdiyim hakimiyyətdən danışırsan, lağlaq eləyirsən. Axı bunlar sənə nə pisliyi eləyiblər? Bunlar sənə körək veriblər, sənə hörmət eləyiblər. Sənə demirlər ki, bizi təriflə, amma sövmək də lazım deyil də. Yəni ki, o, bilirsiniz, Fazil İskəndərin belə bir dənə dahi sözü var, mənim, o söz mənim həmişə xoşuma gəlir. O deyib ki, ləyəqətli qəhrəmanlıq tələb etmir. Ləyəqətli əclaflıqda iştirak etməmək deməkdir. Yəni, həqiqətən də, qəhrəman olmaq istəmirsiniz. Ləyəqətli sizdən heç hərəkətdə iştirak eləmək. Siz bu əclaflıqda niyə iştirak edirsiniz? İndi bu iqtidar bunu eləyir, o birilər bunu eləyir, başa düşürəm. Siz bunu niyə, sizi bu nə məcbur edir? Siz bunu nə vadar edir də siz bunu edirsiniz? Yəni ki, siz bunu eləməklə elə bilirsiniz ki, hörmət qazanırsınız onlar tərəfdən. Vaxt gələcək, elə onlar da bunlar biləcəklər. Çünki Heydər Əliyev belə insanları ümumiyyətlə xoşlamır, onları istifadə edir. Belə də olub. Bir dənə söz soruşum yenidən qaldığımız yerdə. Davam edəcəyik. Anar Məmmədxanlı 1995-ci ildə deputat oldu. Mənim xatırladığıma görə o həmin dövrün ən gənc deputatı idi. KVN-də uğurlar təbii öz yerində, amma o dövrdə nəzərə alaq ki, daha güclü sənətkarlar da var idi. Bizim incə sənət sahəsində aktyorlar filanlar, rejissorlar. Onun seçilməsi və yaxud da ora təyin edilməsində hansı faktorlar var idi? O dövrdə onun İlham Əliyevlə münasibətləri necə idi? Çünki mənim yadımdadır ki, Anar Məmmədxanov İlham Əliyev prezident seçilənə qədər çox hər yerdə İlhamla dost olduğunu qabardırdı. Sonra deyəsən ona da qadağa qoydular ki, o sözü dilə gətirmə. Yəni onun 95-ci ildə deputat təyin olunmasının arxasında nəsə var idi, yoxsa elə o populyarlığın hesabına, o 92-ci ildəki populyarlığın hesabına hakimiyyət ondan istifadə eləmək qərarına gəldi? Deməli, o zaman mən sizə bir şey deyim ki, nəinki tək o, Aynur Səfiyeva da gedib çıxıb ora və mən fikir verdim ki, kimlər, Aynur Səfiyevanın da tarix nadiri var, yəni ki, bizim iqtidar tərəfdən, Aynur Səfiyev də mənim kabinetimdən keçdiyi, ona elədiyim hörmətlər vardı. Faiq Qasanov sağdı, dinləyirsə bizi, Faiq Qasanov Şahmat Federasiyasının prezidentidir. Sağdı, indiyə kimi sağdı, sağdı, o yəni ki, eşidir məni və necə o gəlib mənim kabinetimə və necə onun Aynur Safiyevanın Kalkuttada, Hindistanda iştirakini və s. və ilaxır onun problemləri necə həll olunmuşdu o zaman. Və ona görə, bilirsiniz, mənə fikir verdim. Heydər Əliyev hakimiyyətə gələndə o və onun ən yaxın ətrafı, hansı ki siyasətlə məşğul idilər, yəni ki ideoloji məsələlərə baxanlar idi və onlar əlbəttə ki çalışırdılar o zaman neytrallaşdırsınlar həmin və bizim hakimiyyət dövründə olan müsbət belə addımları və o insanları ki, hansı ki o məsələlərdə iştirak edildilər, onlar öz orbitasına götürmək istəyirdilər. Və onların biri Anar idi, onların Aynur Səfiyev idi və çoxlu belə sayda insanlar vardı, həm mədəniyyət sayəsində, həm idman sayəsində. Hansı ki, sonra həm Milli Məclisin deputatları olublar, həm müxtəlif vəzifələrə gedib çıxıblar. Və bu Heydər Əliyevin siyasəti idi. Çünki və Anar Məmmədxanov İlham Əliyevlə sonra tanış oldu və onu tanış eləyən, mən onu da bilirəm, Polad Bülbüloğlu idi. Və ondan sonra əlbəttə ki, Anar Məmmədxanov çalışdı Heydər Əliyevin vaxtında əlbəttə ki, hakimiyyətdən istifadə eləsin. Yəni ki, hakimiyyət ona qayğı göstərəndə siz bilirdiniz ki, Heydər Əliyevin vaxtında əlbəttə ki, onları incidən az oldu. Onlar böyük nüfuza malik idilər. Niyə görə sual çıxa bilər ortalığa? Bilmirəm, siz mənə o sualı vermək istəyirdiniz ya yox, amma mən indi bunu da işıqlandırmaq istəyirəm ki... Mənim olə bir sualım var. Yəni, son dövrdə bu KVN-şiklər, üzdə olanları çox şikayətçidirlər. Ora gələcəm. Amma bir məsələni dəqiqləşdirək və söhbətimizin birinci hissəsini yekunlaşdıraq. Ramiz bəy, yəni bunu siz də şahidsiniz, izləyicilərimiz də şahiddir ki, bu insanların xalq cəbhəsi hakimiyyətinə və o hakimiyyətin indi təəssübünü çəkən insanlara qarşı tənqidi münasibəti yox. Dərin bir, hansı ifadəni işlədim, bir düşmən münasibəti var. Çox belə aşağılayıcı münasibətləri var. Hər fürsətdə, heç onlardan gözlənilməsə belə, məqam axtarırlar ki,
bu xalq cəbhəsi, indi onun yolunu gedən insanları aşağılasınlar, onlara həqarət eləsinlər. Və biz sizlə aydınlaşdırdıq ki, deməli, həmin hakimiyyət dövründə heç bir səbəb olmayıb ki, o insanlar həmin hakimiyyətdən yanıqlı qalsınlar, belə deyək. Əksinə siz dediniz ki, onların müxtəlif təminatları dolub, onların yaxşı yarışlarda iştirakı üçün ən lazım olan bütün hər şeylər edilib. Mən xırdalamıram da. Yəni Bəli. ki, başa düşən başa düşür də. Buna yaraşmaz bunları Bəli, biz xırdalamaq. Amma ki aydınlaşdırdıq ki, yəni o hakimiyyətdən narazı qalmaq üçün bunların heç bir əllərində əsas olmayıb. Əsas yoxdur, obyektiv əsas yoxdur. Aha. Onda belə qərara gəldik ki, onların bu milli demokratik düşərgəyə qarşı bu nifrətinin səbəbi obyektiv deyil, sadəcə hakimiyyətə yarınmaqdan ötürü, daha çox qazanc əldə eləməkdən ötürü, mənafe əldə etməkdən ötürü bu işləri görürlər. Deməli, siz bu münasibəti biz görürük nəinki tək onlardan. İndi bilirsiniz, Sovet vaxtında olan ziyalıları götürün. Tanımış adamlardırlar da, bəstəkardırlar, Mən yazıçılar və bunları s. niyə ayrılıram onlardan, Ramiz bəy? Mən razıyam o bəstəkarlar, aktyorlar Bunlar falan. da belə hərəkət edirlər. Onların axı bazarı yoxdur da, bir kobud desək, biznes baxımından desək. Məsələn, Sovet vaxtı çox populyar aktyorlar var idi. Yaxşı qazanırdılar, güzəştləri var idi və quruluş dəyişdi, onlar yeni sistemdə öz istedadlarını realize eləyə bilmədi. Amma sən Kevin imkanları yaxşı, konsertləri olur, pul qazanır. Yaxı, sizə nə olur belə deyək? Siz niyə Onda sual yaltaqlanmalısınız? çıxır ortalığa da, sual çıxır ortalığa. Niyə görə bugünləri bunların imkanları belə deyil nə o vaxtı olanda? Çünki siyasi dəstək olanda avtoritar bir dövlət, istər SSRİ olsun, istər Heydər Əliyevin, İlham Əliyevin zamanəsi olsun, avtoritar dövlətin öz qanunları var. Və ona görə mən sizlə razı deyiləm, siz deyəndə ki, o birilərin bazarı yoxdur, bunların bazarı var. O birilərin də öz bazarı var. O bazar biz nəyə deyirik? SSRİ vaxtında bu yazıçılarında, şairlərində, Səməd Vurğun müsavatı sövməsəydi, müsavatın əleyhinə şeir yazmasaydı, partiya lehinə şeirlər bəstələməsəydi, əlbəttə ki, o vaxt o səviyyədə titula malik olmazdı. Və elə də Tamam. Elə də o birlər. Nə qədər adam onlar söyürdülər 17-ci ildən sonra Adıyeri-də, Məmməd Əmini-də və s. Və indiki dövrdə də həmçinin. 92-93-ü gərək söyəsən, təhqir edəsən, yəni ki, sən istəyirsən ev alasan, vəzifə tutasan. Biz bunu görürük nəinki tək bunlarda. Bunlar yazıqdırlar, həqiqətən. Mən böyle, elə bunlar, bəs başqaları, bəs bizim jurnalistlərimiz, bəs bizim başqa siyasətçilərimiz, bugün bir 10 il bundan önce muhalefette olan jurnalistlerimiz, tanınmış jurnalistlerimiz, Bəli. adlarını sadalamak istemiyorum. Ben hiç kimseye reklam eləmək istemiyorum. Ama ki, biz onları adlarını hamı bir günleri bilir. Siyasetçiler vesaire ve ilahı. Çünkü bilirsiniz, her insanın öz kıymeti var da. Ama layiqət məsələsi də var da, namus, vicdan, belə məsələlər var. O baxır kim hansı kriteriyindən yaşayır. Doğru. Əlbəttə ki, bu uşaqlar o vaxtı mənim yanıma gələndə 18-20 yaşında idilər. Ola bilər onlar o vaxtı belə şeyləri dərk eləmirdilər. Elə bildilər ki, o kabinetlərdə oturanların hamısı elə borcludurlar, bunu eləmədilər. Yaxşı lap borcludurlar, eləməlidirlər. Yəni ki, mən həqiqətən bunu özümə borc bilmişəm. Bayaqları məndən tez-tez soruşurlar. Siz indiki imkanınız olsa, yenə belə bir vəziyyət olsa, eləyəcəksiniz bunu. 100% eləyəcəydim. Çünki mən bunu onlar üçün eləməmişəm, özüm üçün də eləməmişəm. Azərbaycan üçün eləmişik də. Çünki həqiqətən ermənilər orada iştirak eləyirlərsə, biz orada necə iştirak eləməməliyik? Biz iştirak eləmişik, bu günləri oldu tarix. Və mən bu tarixə bir nümayəndəsi kimiyəm də. Mənim də adım düşdü bu tarixə. Özdə mən fəxr edirəm ki, mənim adım ora düşdü. Burada nə pisliyi var ki? Mən əlbəttə ki, qürur hissi ilə bunu deməliyəm ki, mən də iştirak eləmişəm. Mənim də zəhmətim var orada. Ona görə, bilirsiniz, onlar bunu anlamırdılar. Yaxşı anlamırdı 20 yaşında. Yaxşı, indi bu günləri niyə anlamırsınız? Bu günləri sizin o qədər yaşınız var. Siz bu günləri çox şeyi bilirsiniz. Yaxşı, bunu Anar bunu anlamadı. Anar bunu anlamadı və Anar bunun cəzasını aldı. Mən sizə deyim niyə görə aldı və necə aldı. Onu deməli Mən sual şəklində qoyum ki, izləyicilərə də aydın olsun. Deməli, əziz izləyicilər, kim ki bizim bu
ötən periyatda 20-15 il bundan əvvəlki o konyunkturanın siyasi vəziyyəti, münasibətləri bilmirsə, onlar üçün xatırladım ki, Anar Məmmədxanov, KMY-nin rəhbəri, İlham Əliyevlə bilmirəm münasibətləri real həyatda necə idi, amma mətbuatda, qəzetdə bütün müsahibələrində İlham Əliyevi özünün dostu kimi, qardaşı kimi təqdim edirdi. Milli Məclisə İlham Əliyev Hasan gedirdi, Anar Məmmədxanovla bir yerdə otururdular, bilmirəm nə danışırdılar, amma biz efirdən görürdük ki, zarafatlaşırlar, gülürlər. Amma nəsə bir dalğa gəldi, keçdi, birdən ayıldıq ki, eşitdi ki, daha doğrusu, Anar Məmmədxanov, hətta jurnalistlər ona sual verəndə ki, İlham Əliyev sizin dostunuz, sizin dostunuz İlham Əliyev, Anar Məmmədxanov dərhal korrektə tələb edirdi ki, yox, o dövlət başçısıdır, belə siz ifadələr işlətməyin. Sonradan müxtəlif şəhər əfsanələr dolaşdı ki, hətta İlham Əliyev onu döydürdürüb də Bakı Əyləncə Mərkəzində. Yəni, münasibətləri çox soyudu. Axırda da onun bir saytı var idi, deyə azadında tutub əlindən daldılar. İndi Ramiz bəy ona aydınlıq gətirəcək ki, necə oldu ki, bu iki yaxın insanın münasibətləri körlandı. Buyurun Ramiz bəy, söz sizdə. Deməli, o deputat olandan sonra, deməli, o elə hesab edib ki, deməli, o zaman hakimiyyət dəyişibsə, deməli, təzə hakimiyyətə yol tapmalıdır və yolu da tapıb, asan yolu tapıb, hərçənd ki, Polad da var idi, o birilər də var idi o zaman, hansı ki, qaldı vəzifədə və onlar bu imkanları ona yaradıblar və bayaqları necə də qeyd eləmişəm ki, siyasi nöqtə nəzərdən o mandatını ala bilib və gedib orada oturub. Söhbət nədən gedir və mən sizə dedim o yasta biz görüşəndə və mən onu o sözləri mən deyəndə və o yastan çıxdı getdi, sözün düz mən onu yastan onu qovaladım. Çünki dedim sənin mənəvi haqqın yoxdur da bura gələsən. Hərçənd ki bu mənim yasım deyildi. Araz Ağalarov işin içində olan bir insan kimi həqiqətən o həmişə onun xoşuna gəlməmişdi, belə onun hərəkətləri. Amma Arazov o zaman adi biznesmen idi. Amma ki, sizə deyim, belə bir dənə verilişdir Moskvada. Kira Prashutinskaya adında məşhur jurnalist var və bir dəfə Araz Ağalarov ora dəvət ediblər, məşhur bir milyonçu kimi, Moskvada yaşayan Azərbaycanlı kimi. Və Kira Prashutinskaya ona bir dənə sual verib orada. Dedi ki, onu təqdim eləyəndə dedi ki, və vaxtı ilə Parniz Baku komandasına yardım olanlardan biri də Araz Ağalarov olub. Amma son zamanlar Araz Ağalarov nəsə bu komandadan küsüb. Yəni ki, belə bir dən söz işlədib və Araz Ağalarov dərinə getməyib. Üst örtülü dedi ki, yəni ki, onlar düzgün özünü aparmayıblar son zamanlar. Daha xırdalamadı. Neçənci ildə olub bu, Ramiz bəy, bu söhbət? Bu yastan sonra bir neçə il sonra, bu yastan sonra. Deməli, Talib belə gətirdi ki, Araz Ağalarov gəldi oldu İlham Əliyevdən quda. İlham Əliyev oldu Azərbaycanın prezidenti. Və günlərin bir günü Anar Məmmədxanovun qabağında şlaqban qoyulub. Anar Məmmədxanov nə prezident aparatına girə bilir, nə onun telefonlarına zəng gəlib çıxır. Nə mətbuatda deyə bilir ki, İlham Əliyev artıq mənim dostumdur. Hərçənd ki, Anar Məmmədxanov bundan öncə bizim iqtidar vaxtında deyərdi ki, mənim ən yaxın dostum, mənim xaç papa atam elə Ramiz Yunusdur. Həmişə belə deyərdi. Yəni ki, hakimiyyətdə kim ona yaxındır, kimin onun imkanlarını istifadə edir, əlbəttə ki, adətən bu tək o eləmir, bunu hamı eləyir. Yəni ki, biz bunu görürük Azərbaycanda, bu çoxları bunu istifadə edir və bu bundan müəyyən dividend də qazana bilirlər. Günlərin bir günü bu şlaqbaum qoyuldu qabağa. Çoxları da bilmir bu şlaqbaumu qoyan kim idi. Mən bilirəm. İzləyicilər üçün maraqlı olacaq. Mən bilirəm kim qoyub və bu şlaqbaumu Araz Ağalarov qoyub onun qabağında. Çünki həqiqətən Araz Ağalarova qarşı hörmətsizlik, yaxşı mənə qarşı siz elədiniz hörmətsizlik. Mən hakimiyyətdə deyiləm, mənim imkanım yoxdur. Araz Ağalarov siz hörmətsizlik eləyəndə siz bilmirdiniz, siz nə biləydiniz ki, Araz Ağalarov 2003-cü ildə İlham Əliyev hakimiyyətə gələndə sonra onunla quda olacaq. Siz nə biləydiniz bunu? Çünki o vaxtı o bunu bilsəydi, əlbəttə ki, ona qarşı hörmətsizlik eləməzlər. Hörmətsizlik elədiniz, o da sizin öz yerinizi göstərdi. Və
Siz bilirsiniz ki, bayaqları siz qeyd elədiniz, nə baş verdi? Həm saytlar, həm televiziyaya olan çıxışlar və s. və ilax. Bu, həmin olan həqiqətlərdir və əlbəttə ki, Anar bunu dözə bilmir. Bunu necə dözəsin? Sən həmişə sağın da kəsib, solun da kəsib və nəticə itibarilə biz görürük ki, bu, yəni ki, bunu biləsiniz ki, bax belə olub ki, niyə görə KVN-ə qarşı olan münasibət dəyişib. Yəni ki, səbəb o idi ki, çünki hörmətsizlik, bir hörmətsizlik, o biri hörmətsizlik yaransa. Bu hörmətsizlik eləyə-elə siz gedib hara diləcək? Axır ki, qabağınızı kimsə kəsəcəkdi. Kimsə bunu edəcək. Bu divar qutardı, bu da nəticə itibarilə belə oldu. İndi bayaqları, bunlarla görüşəndə sizə bir şey deyim ki, onların arasında səmimi bir günlərdə deyirəm, məni qulaq asırsa qoy eşitsin. Ən belə deyim də, lap o dərəcədə də yox, amma ki, əclaflıqda iştirak eləməyən, qəhrəmanlıq etməyib o. Amma əclaflıqda iştirak eləməyib. Yeganə Bəhram Bəhramzadə idi. Yeganə. Mən də bunu qeyd eləməliyəm özümə. Yenə də mən sizə deyim ki, bunu necə mən bilmirəm nə təsir elədi ona, amma həcə getdi gəldi. Bəlkə həcə getdi gəldi, bəlkə bu idi, bilib ki, mən də həcə gedib gəlmişəm. Hər zaman məni görəndə həmişə yaxınlaşardı. İstər Rus dramatik teatr olsun, opera, balet olsun, Respublika sarayı olsun, harada görürdüm, ya da şəhərin mərkəzində olanda yaxınlaşardı, qucaqlayardı. Həmişə də mənə deyərdi ki, üzrxahlıq eləyərdi. Çünki xəcalət hissi çəkirdi ki, o qabul eləmirdi bunu. O həmişə də səhnədə olanda siz fikir verməlisiniz. O çalışırdı, həmin birbaşa bu məsələlərdə iştirak eləməsin. Siyasi sifariş doğru. İştirak eləməsin. Və ona görə cəmiyyət də bunu görür, cəmiyyət bunu hiss eləyir. Və mən niyə görə görürsünüz, mən bunu da dilə gətirirəm. Qoy baxsın, qoy eşitsin, qoy o da baxsın, qoy Tahir İmanov da baxsın. Və nəticə çıxartsın. Çünki Tahir İmanov, sən deyildinmi o paxlavanı gəzdirən, sən deyildin ki, orada Ramiz bəyi tərifləyən, Ramiz bəyi deyəndə xaç ata, Ramiz bəyi təşəkkürünü bildirən, sən deyildin o bir iş və sizin yaxın ətrafınız, valideynləriniz, siz idiniz orada. Nə oldu indi birdən-birə siz bunu təhqir eləyirsiniz? Sizə demirlər qəhrəman olun. Heç olmasa vicdanınız olsun, susun. İştirak eləməyin belə məsələlərdə. Doğru. İştirak edirsinizsə, iştirak edirsinizsə, bilin ki, bunun bədəlini ödəməli ödəyirsiniz. Geç tez. Yox, ödəyirlər artıq. Deyirlər artıq. İndi bəlkə belə də deyil. Demirəm ki, sizi tutub basacaqlar dama. Əlbəttə. Bu belə məsələlər olacaq ki, hörmətli məclisə sizi dəvət eləməyəcəklər. Sizə salam verməyə, əl uzatmağa insanlar xəcalət çəkəcəklər. Çünki belə etmək olmaz. Olan olubsa, həqiqət olubsa çalışın, onu danışın. Mən götürüb bunu danışıram. Niyə görürsünüz? Görürsünüz, belə adlar çəkirəm ki, hansı ki siyasətdə nə bizim hakimiyyətə yaxın olub, nə bizim hakimiyyətimizi sevib, nə ondan sonra, nə hakimiyyət zamanı, nə bu günləri. Amma ki, insanlar Azərbaycan üçün nəsə ediblərsə, Azərbaycan naminə, bizim üç rəngli bayrağımız naminə bunu eləyiblərsə, biz onları təşəkkürümüzü bildirməliyik. Fərqi otmaz, kim olur olsun, hansı siyasi vəzifədə tutulur, siyasi baxışları nədir, hansı millətdən də ibarətdir. Leonid Vanşteyn mənə Milli Məclisdə oturan o 125 dənə deputat giydirmək, saxta deputatlar var, yoxdur. Azərbaycanlı deyildi, Azərbaycan Yahudisidir. Qat-qat üstündür. Çünki həqiqətən Azərbaycan ziyalısı kimidir, onun kimi olmalıdır. Və bu da, mən bunu dilə necə nə gətirə bilmərəm? Qoy mənə Timur Vanşteyn, onun oğlu Moskvada eşidirsə, qoyunu bilsin ki, necə onun atası var idi və onun atası haqqında nə fikirdə olanlar, insanlar var. Bu həqiqətən, niyə görə bu günləri Timur Vanşteyn orada yaşayır, anası ilə? Niyə görə? Filmlər çəkir orada, deyirlər. Niyə görə keçiblər ora? Çünki özünüz bilirsiniz ki, Heydər Əliyevin vaxtında Vəzirovun bütün qovumları məcbur olublar, onlar gediblər. Çünki onların Azərbaycanda daha şairəyət yox idi. Bu bir məsələ idi ki, hansı ki, siz mənə indi sual verdiniz, mən ona məcbur idim, bunu qırdalayım. Yenə də bunu ilk dəfədir dilə gətirirəm bu söhbəti. Doğru. Ramiz bəy, mən açıqı onların yaradıcılığını o qədər sıx izləməmişəm. Bunun da səbəbi sırf elə siyasi olub, çünki məni çimsindirib, iyrəndirib onların hakimiyyətin abonentdə olan insanlarına qarşı kobud, qaba,
qurşaqdan aşağı zərbələr endirməyi və həmişə müzakirələr olanda bəzi bizim dostlar onları təlxək kimi qələmə verir, deyirlər təlxəkdir. Mən deyirəm ki, yox, bu fikirdən mən razı deyirəm. Çünki şərqin tarixini bilən insanlar ona da bələddirlər ki, əksinə təlxəklər şahın sarayında yeganə person olublar ki, şahın özün tənqid eləmək hüququna malik olublar. Yəni, digərləri şahı məşhur, tənqid edir. Məşhur Şiko adında təlxək, hansı ki, Karl 9. Karl Fransiyanın vaxtında bəli, o var. Bəli, ələ salmaqla məşğul idilər. 1572-ci ildə olan o Şuko'ya Grafini Mansoro məşhur bir roman vardı Aleksandr Cuman'ın. Həmin o Şuko yeganə şəxs idi ki, kim ki doluyurdu kralın özünü. Bəli, yəni bizim şahların da sarayında belə bir institut olub ki, təlxəklər şahları ələ salıblar, tənqid eləyiblər, başqaları yox. Amma bizim təlxək dediyimiz bu adamlar, mən razı deyiləm o ifadəni onları işlətməyə, şahı qoyurlar bir tərəfə, müxalifətin üzərinə düşürlər və öz də burada yumordan söz gedə bilməz, sağlam tənqiddən söz gedə bilməz. Aşağılamaq, qurşaqdan aşağı zərbə endirmək və s. Mən indi sizdən bir səmimi sual soruşmaq istəyirəm. Buyurun. Siz qeyd elədiniz onların çempion olmasında və ümumiyyətlə şəxsi və sənət həyatlarında əlamətdar bir hadisələ, işlərə imza atmış insan olaraq o zaman hakimiyyətdə idiniz. Bu insanlardan tələb edirdinizmi və yaxud da xahiş edirdinizmi ki, sizin də abonentiniz olduğunuz insanlar var, partiyalar var o vaxt, onların əleyhinə nəsə bir satirik səhnələr olsun və s. Getdiyim yol haqqı heç vaxt. Qətiyyən, heç, siz indi mənə deyirsiniz, o vaxtı nəinki mən, siyasi rəhbərliyin heç xəbəri yox idi bu haqda. Çünki siyasi rəhbərli tərəfdən bu haqda təki İsa Qəmbər məlumatlı idi. Çünki o vaxtı prezidentin səlahiyyətləri icra edirdi və sonra o Milli Məclisin sədri kimi idi. Mən mütəmadi olaraq ona bunu deyirdim. Daha mənə o siyasi rəhbərliyin artıq dəstəyi daha lazım deyildi. Çünki mənim öz vəzifəm mənə öz səlahiyyətləri bəs edir. Bəs idi və mən hansı nazir mənə lazım idi, göstəriş də verə bilirdim, dəvət də eləyə bilirdim, yəni ki, məsələni həll eləyirdim. Ona görə və o zaman bu uşaqları, qabağımızda bu problem vardı, ermənilərlə olan problem, biz bu uşaqları götürüb, heç ağlımıza da girməzdi. Mən sizə səmimi deyirəm, heç ağlımıza da girməzdi. Mən bu zaman, biz mən tək istəyirik çempion olaq və onları bu bir bayraq kimi edə və mən sizə səmimi deyirəm, mənim üçün o zaman yadıma salanda bir neçə anlar vardı, yəni ki, idmanla bağlı, mədəniyyətlə bağlı bir neçə məsələlər vardı ki, onu başqa verir işte, başqa, çünki mən görürəm, mən görürəm 92-dən 93-dən çox adam danışmır, çox adam danışmır, özdə bizimkilərin arasında danışmırlar. Mən sual verirəm, yaxşı, tənqidi biz görürük, mənfini biz görürük nə qədər onlar danışırlar. Gəlin, bizim vaxtımızda olan yaxşı addımlardan da danışaq. Yaxşı insanlardan da danışaq. Biz bunu eləmişik axı. Bunlar olubsa, gəri bunu deyək deyək, biz bunu deməsək, onda belə məsələlər ortalığa çıxacaq da. Yəni ki, kimsə götürüb deyəcək ki, elə KV-ni bunlar yaradıblar. O, hansısa idmana, idmançıya dəstək onlar olublar. Hansısa mədəniyyət insanına var. O qədər sadalayaram, bir-bir sadalayaram. Çünki mən orada otura-otura, bilirsiniz, mədəniyyət və idman istər-istəməz bir bayraq kimi siyasətdə istifadə olunur. Siz görürsünüz, indiki iqtidar da bunu yaxşı edir. Bəli. O zaman bizim nə neft pullarımız vardı, nə büdcədə pul var idi, amma yenə də biz çox işlər eləmişik və nailiyyətlər qazanmışıq. Ona görə bu haqqda danışmaq lazımdır. Məhəddin Allah verdiyev. Bu barədə mütləq bizim ayrıca verilişimiz olacaq. Mən izləyicilərə də söz verirəm və Ramiz bəy də bizə söz verir ki, növbəti həftələrin birində bizə o cəbhə hakimiyyətinin mədəniyyət və idman siyasəti ilə bağlı intervyu verəcək, biz müzakirə edəcəyik. Əziz izləyicilər, bir də xatırladım ki, tək bunlardan yox, əmək ki, çox məsələlər var ki, hansı ki, bu günləri gündəmdədir. Hətta mən görürəm, o vaxtı bizim hakimiyyətimizi bilavasitə devirənlər bilərəkdən və bilməyərəkdən ola bilər, amma yenə də səriştəsizliyinə görə və s. və ilaxır, mənəvi məsuliyyət daşıyanlar
Yenə də peyda olunublar. Peyda olunublar bir qəhrəman kimi. Və indiki iqtidara ictimai, siyasi, informasyon dəstək verir. Və bu günləri mən görürəm, mənim yaşımda olan nəsil, bizim hakimiyyətimizdə yüksək vəzifədə təmsil olunanlar nəsə susurlar. Yeganə mən bunu dilə gətirirəm. Təki İskəndər Həmidə olan məsələ deyil. Çox adamların adları var ki, hansı ki sadalamaq lazımdır bugünləri. Çünki onlar gedib indi hansısa yaradıblar, hansısa hərəkət və o hərəkətdən sonra çıxırlar, peyda olur. Baxın görüm, informasyon dəstəki kim verir onlara? Yeni Musavat qazetinin telekanalı, orada da oturur bizi müxalifəti kimsə təmsil edir, kimsə iqtidarı təmsil edir və bunlar hamısı saxta olanlardır. Bu informasyon dəstək buradan bunlara gəlir. Londondan o birisi oradan dəstək bunlara verir səhərdən axşama qədər. Artıq dünənləri xəbər çatdı mənə ki, vəzifə paylayırlar. Vəzifə də paylayıblar. Hüquq mühafizə orqanlarda. O ayrı bir müsibətdir Ramiz bəy. Bəs bilirsiniz nəyə gətirir? Ona görə mən istəyirəm ki, başqa bir mövzu olsun. Mütləq. Bu mövzuya qatmayaq. Yəni qeyriyyə mövzusu. O vaxtı. Ola bilər, siz bilmirsiniz Natiq bəy və indiki bu 25-30 yaşında olanlar bir xəbərdilər də, o vaxt onlar bilməyiblər. Mənim yaşında olanlar hələ ki sağ və ölməmiş idi. Çoxları, nəinki xaricə qalıb, yaxşı Bakıda oturanlar danışmırlar. Ola bilər, siyasi nöqtə nəzərdən, siyasi konyukturaya görə çoxları var ki, bunu danışmalıdır. Borçluyuq biz danışmaq, çünki qoy bilsinlər kim nə hərəkət edib o vaxtı və niyə görə 94-ün qiyamı baş verib və bu günləri təzədən bu qəhrəmanlar peyda olub, biri Məmməd Əminin adını çəkir, biri rəhmətli Əbülfəs Elçibəyin adını çəkir, demokratiyadan danışırlar bunlar, demokratiyadan heç xəbərləri olmayan insanlar demokratiyadan danışırlar, 70 ildir yaşayırsınız, bir dəfə demokratik bir dənə hərəkət eləməz, nə bu günləri edəcəksiniz demokratiyadan? Ona görə biz bunu dilə gətirməliyik və cavanlar bunu görməlidir. QVN-dən də danışmalıyıq necə olub, tarix nadiri bilməlidirlər. İdman, mədəniyyət, siyasi, 4 iyun qiyamında bəziləri bizim iqtidarımızda olanlar bu günləri əksəriyyəti Milli Məclisdə oturur. Milli Məclisdə oturanlar da kimdir? Hamısı Pənah Hüseynin kadralarıdır. Pənah Hüseyin kimidir? Dövlət katibimiz olub, başnazirimiz olub. Əl-Məmməd Nuriyev, Fazıl Qazanfəroğlu, Çingiz Qaniyev. Çoxdur. İcazənizlə bu mövzunu biz saxlayaq, QVN-ə qatmayaq. Bu mövzunu mən söz verirəm ki, növbəti proqramlarımızda müzakirə edəcək. Mənim mövzumuzla bağlı bir sualım da var. Toxundunuz. Üzr istəyirəm, siz toxundunuz. Ona görə o zamanə gəldi gözümün qabağına. Bu üzə çıxdı. Əlbəttə ki, bu başqa mövzudur. Biz onu başqa ətraflı danışalım. Ramiz bəy, bir maraqlı məqam da nədən ibarətdir? Bu izləyicilərin də yəqin diqqətini çəkib. Son vaxtlar bu QVN-in üzdə olan o Cabir qardaşları şikayətlidirlər. Yəni, təbii ki, İlham Əliyev bir büt kimi bu sistemin qurucusu olan insana dəymirlər. Amma şikayətlənirlər, hakimiyyətin televiziyalarını tənqid edirlər, müxtəlif mədəni, sosial məsələləri tənqid edirlər. Amma bir tərəfdən də bunların efir qadağası davam edir. O bir tərəfdən də təxminən keçən ilin axırlarında eşitdik ki, MTM bunları öz mədəniyyət mərkəzinə işə də götürdü. Bu məsələni necə şərh eləyə bilərsiniz? Bu Keparniz Bakı ilə bağlı bu ziddiyyət nədən ibarətdir? Bunlar bir tərəfdən həm yarınmaqdadılar, o bir tərəfdən bunların ignoru davam edir. Bu prosesin sonun necə təsəvvür edirsiniz? Nədir başqa? Çünki mən onun anonsun bir təhdidini eşitdim o qardaşların birini. Çox ustalıqla Azərbaycan hakimiyyətini təhdid elədi ki, bax, bizə yiyə durmayacaqsızsa, bizi Moskvada gözləyirlər, bizə pul verəcəklər, biz film çəkəcəyik, bax, çıxıb gedirik, bizə baxın, görün, amma nədənsə hələ hakimiyyət deyəsən onları quzaqlamaq istəmir. Bu məsələni istərdim ki, mənə ziddiyyət kimi görünən bu məsələni izah edərdiniz. Burada ziddiyyətli bir məsələ yoxdur. Çünki Aynəsin tarixini yada salın. Aynəs bağlanıb, ondan sonra Aynəsin bir tanımış siması bugünləri peyda olunub və yenə də
ona artıq cəmiyyətdə biz bilirik ki, mən özümə sıxışdırmıram, yəni ki, o sözləri deyim. Siz bilirsiniz ki, hansı Cəlal Əliyev Akademik bunun haqqında. səviyyədə ad verilib, Yəni qiymət ki, verilib. indi, Yəni yəni ki, belə söhbət deyirsiz. ondan gedir, yəni ki, bu boyda, səviyyədə, bu iqtidar tərəfdən də yenə oldu. Bu adam üçün heç nədir? Kanal veriblər, açıblar, danışıb. Yəni ki, bunlar üçün mənəviyyət deyilən belə bir anlayış yoxdur. Bu günləri göstəriş gəlsə, bunları istifadə eləmək lazımdır, istifadə eləyəcəklər. Necə bu? Bayaqlar deyim, bu aynısının keçmiş rəhbərlərdən birini. Və KVN-də həmçinin. Bu günləri istəsəydilər onları bir dəfəlik bağlamaq, elə bir dəfəlik bağlayardılar. Bu özünüz bilirsiniz, bir dənə göstərişlə. Amma ki, bu yarım göstəriş, o bilirsiniz nə deməkdir. Çünki bir də gördünüz sabahları lazım oldu. Və lazım olanda onlara elə FAS komandasını verəcəklər. Və onlar o zaman lazım olacaqlar da. İndi nə bilirsiniz, bu günləri hələ ki bu FAS komandanı biz görürük ki, o birilər eləyirlər. O biri jurnalistlər, 3-4 dənəsi qabaqda gedənlərdir də, biz onları bilirik. Yəni ki, onlar bunu edirlərsə, hələ ki bunlar lazım deyil. Bu məqam çatanda onlar da bunu eləyəcəklər. O ki, söhbət siz deyirsiniz ki, Moskvaya gedəcək belə, onlar unudurlar ki, indiki iqtidar elə Moskvanın nümayəndəsidir Bakıda. Bir dənə telefon zənginə Moskvada, Moskvada da onların yollarını bağlatdıracaqlar. Yəni ki, bu kitabını bağlayacaqlar. Bu problem deyil. Ona görə mən işin içində, yəni ki, mən bunu başa düşürəm, bu necə olan şeydir. Bakıdan bir dənə zəng Maslakova və salam. Mənfi zəng də ola bilər, müsbət də zəng də ola bilər. Siz Doğru. özünüz bilirsiniz ki, bu günləri Azərbaycan iqtidarı ilə Moskva Putin rejimi necə sıx əlaqədədirlər. Yəni ki, nəinki birinci şəxslər səviyyəsində, orta təbəqədə də həmçinin. Ona görə bu günləri onlar elə bilə bu onlar bunu deyə bilərlər, dilə gətirə bilərlər. O bilirsiniz orta təbəqəli məmurlar üçün hansı ki yuxarı siyasətdən, yuxarıda olan abuhavadan bir xəbərdirlər. Amma ki işin içində olanlar onlar anlayırlar ki, bu günləri bunlar hələ ki deyəsən kiməsə lazımdır. Özü yenə də Milli Təhlükəsizlik Nazirliyi keçmiş səviyyəsində bunları haradasa saxlatdırırlarsa, nəsə bunlara dedi. Deməli o belə bir söz var ya, deyir, ulduzları yandırırlar. Deməli bu kiməsə lazımdır da. Deməli vaxtınla bunlar ulduz olublar. İndi biraz səviyyəsi aşağı oldu, amma ki bir də gördünüz bu ulduz kiməsə lazım oldu da. Təzədən yandıracaqlar və o aynəşçi kimi, keçmiş aynəşçi kimi verəcəklər qabağa, təzədən götür bu müxalifəti üçün. Bilmirəm kim nə olacaq. Çünki biz bu günləri görürük, biz bu günləri görürük. Bu günləri yenə də bu başqa mövzusun söhbətidir. Çünki 19 mitinqindən sonra necə bu rejim dəyişib? Mən həmişə dilə gətirirəm. İki dənə Azərbaycan var. Son 15 İlham Əliyevin dövründə 19 noyabra qədər, 19 yanvara qədər və 19 yanvardan sonra. Əvvəl və sonra. Doğru. İki dənə müxtəlif Azərbaycandır. Və biz görürük bu günləri necə bunlar addımlayırlar. Bir də gördünüz bu addımların içərisində bu KVN də lazım oldu. Doğru. Əziz izləyicilər, çox təşəkkür edirəm. Diqqət çox böyükdür. Ramiz bəy bizi çox yaxşı izləyirlər. Çoxlu şərhlər yazırlar. Bağışlasın izləyicilər, mən hamısına diqqət ayıra bilmirəm. Artıq bir saatdan Hesap çoxdur edirəm biz ki danışırıq. Bizim burada Coşkun adlı izleyicimiz yazıb ki, Polad'ın yubileyi de sizin zamanınızda olmuştu, Ramiz Bey nezarda tutur. Ama vicdansız dedi ki, Aliyev edib onun yubileyin. Böyle bir şerh yazıp Almazov adlı Vüqar adlı izleyicimiz yazır ki, bize irad tutur ki, internetti, danışın kulağa asarda, efir vaxtı filan var ve ben dedim ki yekunlaştıra ona göre Vüqar Bey elbette ki danışmak lazımdı ama istedim ki izleyiciler için de yorucu olmasın. Biz növbəti programlarda mütləq Ramiz Bey Polad'ın burada yübeleği konuk düz olacak. deyirlər. Polad'ın yübeleği bizim iktidar dövründe olub ve bu xüsusən Moskvadan Yusuf Kobzon, Müslüm Magomayev, Allah ona rəhmət eləsin, o vaxtı hələ ki Polad'la dost idilər ve onlar gəliblər Bakıya ve onları şəxsən İsa Qəmbər qəbul eləyib ve həmin o ondan sonra bu 4 fevralda indiyə kimi bilinən Polad'ın ad günü idi. O yubileyi o vaxtı olmuşdu. Və ondan sonra bir ildən sonra Yusuf Kobzon gəlmişdi ki, elə hətta İsa Qəmbərin ad günündə iştirak eləyib. O vaxtı İsa Qəmbər artıq Milli Məclisin sədri deyildi. Heydər Əliyev hakimiyyətdə idi. Bu kişi gəldi,
kişi geldi. Aeroporttan birbaşa getdi Müsavat Partiyasına. Bilirsiniz nə maşınla, çay kasıyla. Bu Pravdilaminin prezident aparatı 0001 aqa nömrə maşını ilə, hansı ki Heydər Əliyev onun göndərib aeroportda. O maşınla birbaşa getdi Müsavat Partiyasına. O maşında mən önlən bərabər oturublar. Müsavat Partiyasının divanı gedirdi, divanı gedirdi. Təsəvvür edirsiniz, heç kim bunu bilmirdi İsa Qəmbərdən başqa. Az qalır adam desin ki, Azərbaycanda deyəsən əməlli başlı demokratiya olan vaxtlar olub. Dünyanın düz vaxtlarında. Təsəvvür edin ki, divanın iclası gedir. Divanın müsavatda o vaxtı. Tanınmış Zeymalı. Kabinet açılır, kabinete de Yusuf Kabzon girir. Heç kim inanmadı. Bu haradan geldi peyda olduğumuz. O vaxtı bu hərəkət elədi, kişilik elədi. Niyə? Çünki o Bakıya gələndə Poladın yubileyini təşkil eləmək istəyəndə yüksək səviyyədə şəxsən İsa Qəmbərdən xahiş elədi ki, təşkil eləyin hökumət səviyyəsində hörmətli olsun və mən Rusiyadan bir samolyot müğənni gətirəcəm və bir samolyot onunla Rusiyanın tanınmış məşhur adamları başda Mahmud Esenbayev onlar gəlmişdilər Bakıya. Bu təntənə qeyd olunub. O vaxtı da İsa Qəmbərində ad günü fevralın axırındadır 24-dü. Kabzon da bilirsiniz nə dedi ona? Gələn il, gələn il, sizin adınızı keçirir. Gələn ilsə İsa Qəmbər həbsə düşüb, hakimiyyət dəyişib. Bu kişi sözünü durub. Samolyota gəlib başlayıb. Söhbət bilirsiniz nədən gedir? Belə şeylər var idi. Yəni, indi bunu biz danaq, bunu götürək. Yəni ki, indi Kabzon rəhmətə gedib. Kabzon bir günlər Ukraynaya qarşı o hərəkətlər olanda Putin dəstəkləyib və s. İndi bunu dilə gətirməyək. Olmayıb. Olub. Tarix necədə ondan o formada da üzləşmək lazımdır. O formada. Doğru. Əziz izləyicilər, çox sağ olun, təşəkkür edirəm. Ramiz bəy xeyli burada maraqlı məsələlər açdı və sizdən indi ricam ondan ibarətdir ki, o insanlar o nadürüstü edib, bu müxalifətin ünvanına, cəbhə hakimiyyətinin ünvanına, obyektivlikdən uzaq o açıqlamaları verəndə siz Ramiz bəyəm, bax bu burada sadaladığı o faktları, məsələləri atın onların şərh hissəsinə, qoy üzləşsinlər, özlərin aynada görsünlər. Bəlkə utanalar, bəlkə biraz abır edələr. Biz buna ümid eləyək. Ramiz bəy, təşəkkür edirəm maraqlı söhbət üçün. Çox sağ olun sizdə. Mən də sizə təşəkkürümü bildirirəm ki, bu mövzunu gündəmə gətirdiniz. Ola bilər həqiqətən bu tarixdir. İndi bu video qalacaq, yəqin ki, YouTube-da çoxları baxacaq, qoy bilsinlər. Və mən ümid edirəm ki, necə siz bayaqları qeyd elədim, yenə də mən çox xoşbəxt insanım ki, talih mənə bu imkanı yaradıb ki, mənə qismət olub və mən bu günlər bu qurur hissi ilə bunu söyləyirdim, sizə danışırdım, görürsünüz 25 ildə keçsə, amma bu həqiqətən belə anlardır hər insanın həyatındakı, hansı ki bu günləri kimsə mənə desə ki, sən bu günləri Azərbaycan üçün nə edin, çünki mən görürəm də iqtidar müxalifəti söyəndə və bizim nümayəndələri söyəndə siz nə edirsiniz, siz nə edirsiniz, mən şəxsən Ramiz Yunus bunu eləmişəm, bacarırsınız bundan yaxşısını eləyin, amma mən bunu eləmişəmsə heç olmasa çox sağ ol deyə bilmirsiniz, o bir şeyləri istifadə eləyin. Təşəkkürlər, minnətdaram, sağ olun əzizləyicilər, növbəti Allah'a emanet olun, sağ olun.